YouTube kanalımıza abone olun. Oktyabrın 20-sinde Bakıda ve Abşeron yarımadasında ara bir yağış yağacağı, gündüz yağışda kısa müddetli fasilə olacağı gözlənilir. Ekologiya ve Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata göre, mülayim şimal-qərb küləyi ara bir güclənəcək. Havanın temperaturu gecə 12-14, gündüz 14-16 derece olacak. Bakıda gecə 12-14, gündüz 14-16 derece olacak.